sizin elə bu sahəyə, yəni oyun industriyasına gətirən nə oldu? Yəni necə oldu bu sahəyə başladınız? Bu sənayeye ilk addımlar məndə 2016-cı ildə Kod Akademiyadan tanıdığımız Ülvi Aslanov var. Onun sayəsində girmişəm bu oyun sənayesinə ilk addımlar. Onun təklifi ilə ilk öncə bir mobil oyun düzəltmişik. Birlikdə ki, bir şeylər yaradaq, bir ideyaları reallığa çevirək. Bundan sonra gördüm ki, həqiqətən də ağlımızda olan fantaziyaların oyuna çevrilməyi mənə xoşdur. Yaradıcılıq mənə xoşdur və xoş təəssürat verir və bundan zövq alıram. Ona görə də bu oyun sənayesinə yavaş-yavaş addımlarımı atdım. Biz belə yoxlaya-yoxlaya, hər şeyi test eləyə-eləyə, öyrənə-öyrənə gəlib çıxmışıq Polydream Studio səviyyəsinə. 2022-ci ildə komandanın adını dəyişərək Polydream Studio elədik və belə 2022-dən bu yana Polydream Studioda komanda formasında bir proyekt üstündə işləyirik. White Desert adında 500 min Amerika dolları dəyərində investisiya almışıq. Bu bizim proyektimizi bitirməyimiz üçün lazım olan nə vacibdir.